Bəzi adamlar çıxıb danışırlar ki, bu kitabı bir gecə başa qoymaqla görəsən ki ya, Qur'an-ı Kerimi başa qoymaqla, axı o kitabın həqiqətləri, Qur'an, elmləri insanın başına bəyəm daxil olacaq, başına girəcək. Bizim iddiamız budur ki, adam bir gecə Qur'anı başına qoyar, Qur'anın bütün elmi sirlərinə malik olar. Tədris mərkəzi deyil, məcid bir mənada. Əlbəttə tədris deyə, mənəvi tədris mərkəzidir. Elə dünyəvi də tədris mərkəzidir. İnsanın dünyada saləm yaşaması üçün. Bu cəhətdən demirəm, amma o tərəf müqabillərin dediyi söz müqabilində deyirəm. Biz demirik ki, bir gün Qur'anı başımıza qoymaqla, Qur'anın bütün əsrarı mənim halıma şamil olacaq. Mən elə dünyanın bütün sirlərini biləcəm, Qur'anı əzbər biləcəm. Bu bir gecədə bunun elmi sirləri başa girmək üçün deyil ki, bunun başqa mənaları var. Qur'anı başa qoymaqla biz istəyirik Qur'anın bu dediyimiz imam deyən kimi imama sual edir. Əqüvvətun fil əbdan, əqüvvətun fil qəlb. İmam bunu qəlbimizlə tutaq, yoxsa elə cismən, zahirən Qur'ana malik olaq. İmam burada fihimat cəmiyən, həm elə zahirən tutun, həm əhya gecələrində başınızın üstünə qoyun, həm də hökmlərin elə həyatınızda başınız üstə saxlayın. Ayaqlar altına atmayın.